Salam, mən milli komandanın üzvü Xətai Bağırov. Bugün sizlərə evdə qalıb necə məşqlərimizə davam eləməliyik, onları işləyəcəyik. Birinci, ilk olaraq hazırlıq hissəsindən başlamalıyıq. Hazırlıq hissəsində əsas əzələlərimizin hazır olmaq üçün hərəkətlər eləməliyik. Birinci, başlayırıq boyun hərəkətlərindən. Hər hərəkəti ən azı bir tərəfə 7-8 dəfə davam eləyirik. Sonra keçirik qol hərəkətlərinə. Arxaya eləyirik. Hərəkətlər qutarandan sonra dəyişirik. Sağa, sola. Ayaq əzələlərini hazırlayırıq. Hər hərəkəti ən azı 7-10 saniyə. Bədənimiz hazır olandan sonra keçirik əsas hissəyə. Əsas hissədə oyunda necə hərəkətlər eləməliyik, bu barədə işləyəcəyik. Topu necə qəbul eləməliyik, hansı işləri görməliyik, bu barədə işimizi görəcəyik. Futzalda əsas olan, vacib olan işlərdən biri topu ayaq altından idarə eləməkdir. Qəbul eləmək, saxlayıb topu qəbul eləyəndən sonra ötürmələr. Bunların hamısını işləyəcəyik. İlk öncə pas gələndən sonra topu necə qəbul eləməliyik, onu işləyək. Bu hərəkəti eləyərkən evdə sosial məsafənizi qoruyaraq qardaşınızla və yaxınlarınızın biri ilə eləyə bilərsiniz. Deməli, biz indi işləyəcəyimiz topu necə qəbul eləməliyik, necə pas verməliyik, bunu işləyəcəyik. Pası veririk ayağın içi ilə, qəbul eləyərkən ayağın altı ilə. Bir də göstəririk. Bu yerimizdə əgər biz topu qəbul eləyiriksə, yerimizdə dayanmaqdır məqsədimiz. Ayağın altı ilə qəbul eləyib dayanırıq. Oyun vaxtı isə pası qəbul eləyəndə, hərəkətdə istəyirsənsə, ayağın altı ilə hərəkət elətdirib oyuna davam eləyirik. Topu idarə eləməyi, ayağımızın altı ilə necə idarə eləməliyik, ayağımızın içi ilə necə idarə eləməliyik, topu hərəkətdə aparmalıyıq. İndi bunları işləyəcəyik. Birinci, ilk növbədə ayağın altı ilə topu aparmağı öyrənəcəyik. Sağ və sol ayaqlarımızın ikisi ilə də davam eləyirik. Topu hərəkətdə apararkən ayağımızın altı ilə belə davam eləyirik. Topu arxa-arxaya düz aparmaq üçün məşqimizdə belə davam eləyirik. Hər ayaqda, sağ və sol ayaqda ayağın altı ilə. Bu hərəkəti hər iki ayaqla da eləyirik. Eyni hərəkəti qabağa iki ayaqla da eləyə bilərik. Bu hərəkətləri elədikdən sonra indi topla müdafiəsini necə keçməliyik, bunu işləyəcəyik. İlk öncə yenə çalışırıq maksimum topu ayağımızın altı ilə idarə eləyək. Yox, əgər müdafiəsini keçməliyiksə, sürətdə keçməliyiksə, artıq ayağın içi ilə, çölü ilə hərəkətləri eləyirik. İlk öncə müdafiəsini keçmək üçün ən rahat olan hərəkətlərdən bunu eləyirik. Bu hərəkətlə müdafiəsini keçə bilirik və yaxud ikinci bir hərəkət göstərirəm. Bu hərəkətlə topu aparırıq, müdafiəsini keçirik. Eyni ayaq, iki ayağın ikisi ilə də eləyə bilərik bunu. Hamısında topu ayağın altı ilə saxlamağı, qabağımıza aparmağı bütün hərəkətlərdə yaddan çıxartmırıq ki,
Futzalda ən üstün olan, bizə vacib olan topu ayağın altı ilə idarə eləməkdir. Texnikamızı artırmaq üçün biz top evdə qalanda top çiləmək üçün texnikamızı artıra bilərik. Bunun üçün hansı ayağımızla, iki ayağımızın ikisi ilə də topu qaldırırıq və davam edirik. Maksimumda nə qədər bacarırıq topu çiliyirik. Dizlərimizlə də davam edirik. Eyni şeyi başımızla da çalışırıq maksimum nə qədər. Bacardığımız qədər topu çiliyirik və texnikamızın artırmaq üçün bunlar da bizə çox kömək edir. Hərəkətlərimizə davam edirik və müdafiəçini necə aldatmalıyıq, onun üzərində işləyirik. İndi əsas düşəcək, vəzifə düşəcək üstümüzə bədənimizlə oyunçunu daha aldatmaqda və əsas güc buna düşəcək. Ona görə topu ayağımızın içi ilə aparırıq və bədən hərəkətləri ilə göstərib müdafiəçini belə keçə bilərik. Bunu hər iki ayaqla da eləyirik. Sol ayaqla və sağ ayaqla topu aparırıq, hərəkətlərimizi eləyirik. Bayaq elədiyimiz hərəkətləri də buna qoşa bilərik. Məsəl üçün 3 hərəkət eləmişik, onun üçünü də indi hər iki tərəfə eləyəcəm. Elədiyim bu hərəkətləri davam eləyirik. Bu hərəkətlər elədim. Sağa, sola, hamısını, bütün hərəkətləri eləyirik. Və bu hərəkətlər müdafiəçini necə keçməliyik, texnikamızın artmağında bizə hamısına kömək eləyir. Bu hərəkətləri elədikdən sonra məşqimizin axırında, tamamlayıcı hissədə əzələlərimizin məşqdən sonra ağrılar olmasın, yorğunçuluğu çıxartmaq üçün bu hərəkətləri eləməliyik, əzələlərin boşalmağı üçün. Hər ayaqda 8-10 saniyə dayanmalıyıq, əzələni sıxmalıyıq. Eyni hərəkət qabağa. Hər iki ayağı. Dartırıq əzələləri. Sağ ayaq qabağa. Dəyişirik hər iki ayağın ikisində. İçəri əzələləri. Əlimizlə sıxıb saxlayırıq. Bugünkü məşqimiz bitdi. Evdə qalın, sağlam qalın, futzalsız qalmayın.